Əziz və dəyərli izləyicilər, ilk öncə kanala abunə olmağı unutmayın. Əziz və dəyərli izləyicilər, bu gün sizə ürək xəstəlikləri haqqında danışacağam. Ürək xəstəlikləri sayı və formaları çox böyükdür, lakin onlar 4 əsas qrupa ayrılır. 1-ci ürəyi qidalandıran damar xəstəlikləri, 2-ci ürəyin elektrik sistemi xəstəlikləri, 3-cü əzələ sistemi, xroniki ürək çatışmazlığı, 4-cü ürək qapaqları, natavum açılma və ya qapaq çatışmazlığı. Bu xəstəliklər çox vaxt üst-üstə gəlir və müalicə və müayinəni çətinləşdirir. Məsələn, koronar arteriya tıxanması olan xəstə ürək infarktından əziyyət çəkir. Ürək əzələləri zəifləyir və bədəndə maye toplanmasının səbəb ola bilər. Bu həm də qapağın tam bağlanmasına gətirib çıxara bilər. Çox miqdarda qapaq sızıntısı ciddi ürək ritm pozğunluğuna aparıb çıxardır. Gəlin qısa olaraq 4 tip ürək xəstəliklərinə ayrı-ayrılıqda nəzər salaq. Ürəy qudalandıran damar xəstəlikləri nədir? Bədənin digər hissələri kimi ürəyin də oksigenlə zəngin qan təchizatına ehtiyacı var. Ürəy qanı arteriyalardan alır. Bu analoqo misal olaraq arteriyaları borular olaraq düşünün. Evindəki rakovina boru kirəcirləşdikdə su keçə bilmir. Və ürəyin hər hansı borusu daraldıqda və ya tutulduqda təzə oksigenlə zəngin qan tam olaraq ürəyə axa bilmir. Az arteriyaları tutan tıxaclar plaqdan. Bura müxtəlif qan hüceyrələri və yağlı maddələr, xolesterin də xolesterin də daxildir. Bu santexniki problem daralmış arteriyadan qan təchizatını yavaşladığı üçün sinirdə ağrı ilə nəticələnə bilər və əgər müalicə olmasa ürək infarktı ilə nəticələnir. Ürəyin elektrik sistemi xəstəliyi nədir? İnsan bədəni elektrik liflərinin incə şəbəkəsindən ibarətdir. Ürəkdə onlar anatomik olaraq psemək metr sahələri olaraq ayrılıb. Burada ağaç kimi budaqlanıb və ya şaxələnib. Bütün ürəyə xidmət edir. Ürəkdə toplanan elektrik siqnalları ürəyin 4 kamerasının yığılması və boşalması nəzarət edərək ürək döyüntülərinin sayını və ritmini idarə edir. Yuxarı 2 kamera qulaqcıq, aşağı kamera məalziy adlanır. Normal vəziyyətdə ürək elektrik impulsu saniyəlik fraksiyada ötürülür. Nəticədə ürək kameraları müntəzəm sürətdə eyni zamanda yığılır. Lakin qeyrin normal hallarda elektrik siqnallarına ürəyin qeyri-müntəzəm şəkildə döyünməsinə səbəb olur. Nəticədə ürəyin həddindən artıq və ya həddindən az döyünməsi və hətta xaosik olmasına səbəb olur. Ritm xəstəliyi tam ağırlıqlı spektru əhatə edir. Onlar məsum, ara bir vaxtından əvvəl ürək döyüntüsü və ya Həyatı təhlükəyə daşıyan sürətli və qeyri-stabil ürək döyüntüləri huşun itməsi ilə nəticələnə bilər. Əgər sizdə ürəyin elektrik sistemi pozulubsa, sizdə ürəyin sürətləndiyini və ya çırpındığını hiss edə bilərsiniz. Bu simptomlar başgicəllənmə, bayılma, ürək getmə ilə birgə rast gəlinə bilər. Ürək ritm pozğunluqları çox vaxt, lakin bununla məhdudlaşmır. Keçirilmiş ürək zədələnmələri və əzələ zəifliyinə əlaqəli olur. Bu problemlərdə kardiologiyanın bir bölməsi olaraq aritmoloji məşğul olur. 3-cü əzələ sistemi xəstəlikləri. Əzələ sistemi xəstəlikləri nədir, əziz izləyicilər? Ürəyin hamısı ürək əzələləri və ya miyokard adlanan nadir formalı əzələ toxummasından təşkil olunub. Ürək əzələsi xəstəlikləri iki yerə ayrılır. Birincisi zəifləmiş və nazikləşmiş əzələ, ikincisi güclü və qalınlaşmış əzələ. Zəif və nazik ürək əzələsi normal ürək əzələsi kimi Qan ürəkdən bədənə qova bilmir. Bu ürək infarktı nəticəsində və ya ürəkdə keçirilmiş virusun nəticəsində ürək zədələnməsindən yaranır. Həmçinin uzun müddət müalicə edilməyən ürək qapağı xəstəliyi ürək əzələsinin həddindən çox işləməsinə və yorulmasına səbəb olur. Geri dönülmə zəyfi yaranır. Zəifləmiş ürək əzələsi olan xəstələr xroniki ürək çatışmazlığı yaranmasına meylli olurlar. Hansı ki, ürək qanı bədənə ötürə bilmir. Xroniki ürək çatışmazlığının maye toplanmasına, təngi nəfəsliyi, böyrək disfunksiyasına və qəfildə ölümlə nəticələnə bilər. Xroniki ürək çatışmazlığının digər forması, hansı ki, TİB birliklərində təqdim edilir, diastolik ürək çatışmazlığıdır və bu ürək əzələsinin dincəlmə çatışmazlığıdır. Diastolik ürək çatışmazlığı ən çox yüksək qan təzyiqi, pis kontrol edən və ürək əzələsinin qeyri-normal qalınlaşması olan xəstələrdə aşkar edilir. Bu kimi hallarda ürək əzələsi güclüdür, lakin qanın aciyərlərdə həddindən artıq toplanması səbəbindən ürəkdə təzyiq yüksəlir. 4-cü qapaq xəstəlikləridir, əziz izləyicilər, qapaq xəstəlikləri nədir, bu haqqda bizə məlumat verim. Dörd ürək qapağı ürəyin içində yerləşərək qanın doğru istiqamətdə axınını təmin edir. Normal vəziyyətlərdə qapaqlar bir istiqamətlə rolunu oynayaraq qanı do doğru yönəldir və geri axının qarşısını almış olur. Nə zaman ki ürək qapaqları xəstələnir, o zaman qapaqlar və tam açılmır ya da bağlanmır. Bundan əlavə bu yerlə ürək əzələsini təziq altında olur və vaxtından əvvəl ürək əzələsinin yorulmasına və zəifləməsinə gətirib çıxarır. Qapaq anormallığı onun dərəcəsindən asılı olaraq ürəyin atım keyfiyyətini azaldır. Ən yaxşı hallarda cərrahi olaraq bərpa edilir və ya dəyişdirilir. Əziz və hörmətli izləyicilər, çalışın sağlamlığınızı itirməyin. Çünki sağlamlıq insana bir dəfə verilir.